Buonasera. Buonasera. Sən axı özün yaxşı bilirsən ki, bu çaya görə mən şəxsən Şırlanka yoxmuşam. Yaxınlarımız şu, əziz insanlarımız şu. Xahiş edirəm, Don. İcazə verin, bu çayın satışını təşkil edək. Hacı Şay, imtina edilməyəcək təklif. Salam dostlar, Açar yenidən efirdədir. Bugün 20-ci buraxılışımızı izləyirsiniz. Çox dəyərli qonağım var, Mehman müəllim İsmailov, Bakı İlahiyyat Kollecinin direktoru, İlahiyyat üzrə fəlsəfə doktoru. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gəlmişsiniz. Bugün ilahiyyatdan danışmaq istəyirəm, amma biraz fərqli. Biraz yox, çox fərqli. Əsas sual budur. Tək mənim sualım yox, bəlkə də Azərbaycanlı yüz minlərlə insanın sualı. İlahiyyat nədir? Və müasir dövrdə, müasir insanın hansı problemini ilahiyyat həll edə bilər? İki dənə sual verdim. Buyurun. İlahiyyat nədir? Desək, elə deyək, ilahiyyata biz kəlmə etibarilə baxsaq, ilah, eloh bilirsiniz də, həmin kökdən gəlir və s. Tanrı deməkdir. Tanrı, Sami dillərində ilah, eloh, Tanrı mənasında işlədir, bildiyiniz kimi. Və ilahiyyat da ümumiyyətlə Tanrı haqqında elm, qısaca desək. Əla. Gözəl tərifdir. İlahiyyat Tanrı haqqında elm, elm, biliş. Amma daha da genişlətsək çərçivəni, insanın, belə deyək, yaradılış barədəki, varlıq barədəki, yaradan barədəki və buna bənzər bir çox qarşılaşdığı o suallar ki var, bunların cavabını verən bir elm, belə deyək. İndi müasir meyarlar baxımından təbii ki, ilahiyyata yanaşma bilirik başqadır, amma biz daha çox klassik nöqtəyi nəzərdən ilahiyyata tərif verməyə çalışdıq. İndi ona da gələcəyik, müasir dövrdə ilahiyyata baxış necədir? Bəli. O ki, qaldı sizin ikinci sualınız, müasir insana ilahiyyat nə verə bilir? Hansı problemini həll edə bilir? Konkret. Bu sualın içərisində bilirsiniz, o qədər problemlər var ki, əslində, sualın içində bir çox sual var. Niyə? Çünki biz ilahiyyət deyəndə təbii ki, müasir dövrün də dinin yeri, funksiyası məsələsinə gəlib çıxır. Tam doğru. Və din zaten elə ilahiyyat, bəli, din demək, din haqqında bir elm demək, belə deyək. Düzdür. Və burdan biz yola çıxsaq, müasir dövrdə ilahiyyat elmin əslində nələri verə bilər, bu məsələləri müzakirəsinə çox böyük ehtiyac var. Tam doğru. Nə üçün? Çünki bilirsiniz ki, son bir neçə əsrdə xüsusilə qərb dünyasında başlayan bu reform hərəkatı, renesans, aydınlanma deyirik, müxtəlif adlarla biz bunu adlandıraq. Getdikcə artıq qərbdə kilsənin, belə deyək, öz gücünü itirməsinə və sekulyar elmin önə planına çıxmasına gətirib çıxartdı və sekulyar düşüncə hər bir şeyin kriteriyasına çevrildi. Yəni, bütün məsələlərə sekulyarlıq prizmasından baxılmağa başladı, o cümlədən dinə də. Və sekulyar düşüncənin hakim olması ilə... Üzr istəyirəm, onlar bir cümlə deyək, bilsinlər dostlarımız, bizi dinləyənlər. Sekulyar, yəni dinsiz düşüncə. Biz hər bir sahəyə, məişətə, səhiyyəyə, mədəniyyətə, iqtisadiyyata, siyasətə Allah olmadan, din olmadan baxaq. Buna deyirlər sekulyar düşüncə. O cümlədən əxlaqa da. Bəli. Sekulyar əxlaq. Bəli, sekulyar. Buyurun. Bu baxımdan təbii ki, din sahəsində, o cümlədən ilahiyyət sahəsində də sekulyar yanaşma meydana çıxdı. Və din təbii ki, əvvəlcə qərbdə, daha sonra da qərbin təsiri ilə dünyanın digər coğrafi məkanlarında əvvəlki gücünü itirməyə başladı. Dolayısıyla, bəli, ənənəvi cəmiyyət zaten artıq müasir dövrdə modern cəmiyyətə keçid
başladı. Aha. Və bununla da bütün meyarlar dəyişdiyi üçün artıq dinin o dövrdə fərdə verdiyi, Hı-hı. fərdin problemlərinə Hı-hı. verdiyi cavablar, fərdin suallarına verdiyi cavablarla müasir dövrdə müasir problemlər, hansı ki bunlar əvvəlki dövrdən çox-çox fərqli problemlər idi, Hı-hı. bunlara verdiyi və verə biləcəyi cavabları mən düşünürəm ki, birinci ayırmalıyıq. Niyə? Çünki klassik dövrdə artıq müəyyən standartlar var idi. Belə deyək, ənənəvi cəmiyyətlərin artıq idarə edən uzun əsrlərdən bayrı formalaşmış standartlar var idi, meyarlar var idi. Amma müasir dövrdə isə bir neçə əsr bəlkə bizə yaş olaraq çox gəlir, insan ömrü olaraq, amma cəmiyyətlərin, insanlığın, bəşəriyyətin tarixi baxımından çox böyük bir zaman deyil. Zaman deyil. Amma bu bir neçə əsrdə o qədər proseslər baş verdi ki, artıq modern insan baxmayaraq ki, bir çox üstünlüklər əldə etmişdir, texnoloji, elmi və s. Amma bununla yanaşı modern insanın bir çox varlıqla bağlı, kimliklə bağlı, özü ilə bağlı bir çox problemləri də ortaya çıxdı. Aha. Bax, məhz burada dinin dövrəyə girməsi çox vacibdir. Bu məsələ əslində bugün çox müzakirə olunan məsələdir əslində, belə deyək. Amma burada nə baş verir? Bir nüansı da xüsusilə üzərində durum. Din həyatın içərisindən kənara atıldığı üçün, klassik ənənəvi dövrdəki rolu olmadığı üçün, artıq modern dövrdə, müasir dövrdə dinin həmin problemlərə təbii ki, birbaşa müdaxilə etməsi də mümkün deyil. O baxımdan düşünürəm ki, dinin insanın bu problemlərinə qarşı verəcəyi o həll yolları, çözüm yolları barədə onun önünün açılmasına ehtiyac var. Gözəl. Önün açılması dediyində nəyi nəzərə tuturam? Yəni, artıq siz klassik metodlarla dini modern insana verə bilməzsiniz. Necə aşılaya bilməzsiniz? Məsələn? Məsələn, biz deyirik ki, baxın, bugün artıq internet nəsli deyə bir nəsil var da artıq. Elə deyilmi? Bu nəsil çox fərqlidir. Buna biz nə bilim, Z nəsli də deyə bilirik, internet nəsli, müxtəlif adlar qoyur. İnternet nəsli əvvəlki nəsillərlə müqayisədə tamamən fərqlidir. İnternet nəsli ümumiyyətlə ənənə deyə bir şey qəbul eləmir. Çünki internet nəsli ənənəni görməyib və ənənədən xəbərsizdir. Hətta doğuşdan digital deyirlər bu nəslə. Çünki artıq 1 yaşında, 2 yaşında artıq onlar digital dünyaya qədəm qoyurlar. Rəqəmsal. Bəli, rəqəmsal deyək, digital müxtəlif adlar deyək. Və burada artıq bu nəsil artıq əvvəlki məsələlər barədə, əvvəlki nəsillər barədə, əvvəlki ənənələr barədə sual vermək istəmir, ehtiyac da görmür. Amma əvvəlki dövrlərdəki nəsillər hansı ki, bunlar lap 20-ci əsrdə də bu nəsillər mövcud idi, 19-da zaten mövcud idi, 18-17. O dövrdə isə nəsillər onu axtarırdı. Din də buna axtardığı üçün canlı idi. Amma sonrakı dövrlərdəki din ki, öz funksiyasını itirmişdi, bu yeni nəsilə siz həmin sadəcə məscid minbərində klassik bir metodla hazırlanmış bir xütbə və yaxud da ki, hər hansı bir televiziya verilişində X nəsilinə və yaxud da ki, ondan əvvəlki nəsillərin anlayacağı bir dildə, bir metodda, bir proqram din barəsində veriliş hazırlayaraq siz bugünkü internet nəslinə heç bir xitab edə bilməzsiniz. Dolayısıyla siz o internet nəslinin mənəvi cəhətdən qarşılaşdığı problemlərə də çözüm verə bilməzsiniz. Məsələn, nədir? O internet nəslinin bir-iki dənə mənəvi problemin deyək. Sonra görək ilahiyyatda, dində, İslamda, konkret İslamdan söhbət gedir. Ona çözüm var yoxsa yoxdur? Əslində, bilirsiniz, ilahiyyət deyiləndə təbii ki, bütün dinlərə şamildir. O cümlədən indi biz Azərbaycanda, Azərbaycanda əsasən təbii ki, İslamdan biz danışırıq.
Yox, müasir biz müasir dövrdə belə deyim var da, çoxluq içində təklik yaşayır insanlar artıq. Aha. Baxın, bunu biz müəyyən bir çox şeylərdə görürük. Mən bunu bəzi proqramlarda da demişəm. Tutaq ki, qonşuluq münasibətləri, qohumluq münasibətləri, sosiallıq və s. Bu gün bir qonşu o birisi qonşuya bəzən salam belə vermir. Hətta mən bir dəfə bir şey yazmışdım status olaraq Facebook-da. Gecə saat 12-də birdən-birə evdə bir ailə üzvünüzün vəziyyəti çox pisləşir. Siz kömək istəyirsiniz, yardım istəyirsiniz. Çıxırsınız balkona, bağırırsınız, amma sizin çığırtınız o balkondan, o bir balkonda eşidilmir. Yəni, modern dünyanın gətirdiyi problemlərdən biri də budur. Baxın, siz modernliyin, müasirliyin bir neyməti olaraq çox lüks bir binada yaşayırsınız. Amma modernliyin gətirdiyi bir böhran problemi olaraq o lüks binada aralarında 3 metr və ya 2 metr olan balkonlar bir-birini eşidə bilmir. Bu çox ciddi bir problemdir. Yəni, bugünkü nəsillərin ki, yeni nəsillərin, məsələn, boşluqlarından biri bu olacaq və budur daha doğrusu. Bu, bizə də, təbii ki, əvvəlki nəsillərə də gəlib nəsə çatır. Amma xüsusilə şəhərlərdə bu hələlik hiss olunur. Yəqin ki, texnologiya, modernlik bu qədər irəlilədikcə, bu artıq kəndə qədər gedib çıxacaq. Bu proses bunu göstərir. Bəlkə yanılarıq, amma gedişat bunu göstərir. Bir problem tənhalıq. Məsələn, tənhalıq. Tənhalıq. Tənhalıq çox ciddi bir problemdir, bilirsiniz. Həm psixoloji yönü var, həm kimliklə bağlı yönü var, həm şəxsiyyətlə bağlı yönü var, həm onun cəmiyyətdəki rolu ilə, işdəki yönü ilə. Yəni, bir çox yönlərdən o gətirib çıxardır da. Din problemi. Bu problemi həll edə bilir. Təbii ki, əvvəlki insanlar tənhalıq çəkmirdilər. Belə deyək, insan Allahla baş-başa qalıb, yaradanla baş-başa qalıb söhbət edirdi. Və yaradanla baş-başa qalıb söhbət edə bilən insan bəzən heç başqa insanlarla söhbət etməsə belə heç bir stresə düşmürdü. Üstəcə, misal üçün, İslamda var siləyi rəhim, qohumların bir-birinə başlaşmıyor. Bəli, təbii ki, bunlar çox mühümdür. Bax, bugün belə deyək. Qonağa ehtiram göstər, xüsusi sifariş olunur və s. Yəni, bu ictimai münasibətləri Təbii ki, yəni, bugün biz insanların mənəvi böhranı desək, yəni bunun haqqında danışsaq, təbii ki, bu misalları çoxalda bilər ki, mən indi qonşuluqdan, qohumluqdan biz indi danışdıq və yaxud da ki, ailə içərisində bugün artıq insanlar, bəzi ailələr var ki, o ailələrin içərisində artıq get-gedə problemlər çoxalır, ailə üzvləri arasında çoxalır. Yəni, bunlar daha çox mənəviyyatla bağlı problemlərdir həm də. Belə deyək də, bəzən görürük ki, maddi olaraq tam təmin olunan insanlar qısa bir müddət sonra ailə üzvlərindən də, bir ailədən də söhbət gedə bilər, ailə içərisindəki digər yaxınlardan da söhbət gedə bilər. Ər arvad maddiyyat çox yüksək səviyyədə olmasına baxmayaraq, çox rahatlıqla tutaq ki, ailə dağılır. Çünki ailənin mənəvi tərəfi yoxdur. Amma klassik dövrdə maddiyyat qədər hətta daha çox idi, belə deyək. Ailəni ayaqda tutan mənəviyyat idi həm də. Amma modernlik bu mənəviyyatın önünə maddiyyatı keçirdiyi üçün maddiyyat ailəni bir yerə qədər ayaqda tuta bilir. Təbii ki, bu istisnalar var və s. Amma ümumi olaraq biz məsələyə baxırıq. Kim ki, ailədə o mənəvi... Yəni, daha bu nağıl deyil. Təbii ki, bu faktdır. Yəni, boşanmalar bugün boşanmaların sayına baxaq, elə-belə bir orada bir necə deyim, müşahidə aparsaq, bir danışdırsaq, biraz kənardan müşahidə eləsək və s. baxacaq ki, əksəriyyəti ruhi, mənəvi hazırlıq olmamağa. Biz deyirik ki, psixoloji hazırlıq olmamağa. O həmin mənəvi. Həmin mənəviyyatdır da. Yəni, görürsünüz, ailə qurur, amma psixoloji olaraq ailəni daşımağa hazır deyirlər. Dərk eləmir. Dərk eləmir. Yəni, ailə nədir ümumiyyətlə? Bəli, ailə nədir və s. İndi, bilirsiniz, bəzən indi biz bəlkə ənənəvi dövründəki bəzi məsələləri tənqid edə bilərik ki, hə, bax, o dövrdə belə idi, bu düzgün deyildi, amma o dövrdə ailəni möhkəmlədən bir çox məsələlər vardı ki, biz bugün bəlkə bunlara dırnaq arası baxırıq. Halbuki ailəni həmin məsələlər ayaqda tuturdu təbii ki. Yəni, insanı
böhrana sürükləyən, insanı tənhalığa sürükləyən, insanı mənəvi boşluğa sürükləyən səbəblər bildiyimiz kimi modern dünyanın gətirdiyi insana ən böyük mənfi cəhətdir. İndi bir burada bu o qədər geniş mövzudur. Nə bilim bir 100 dənə veriş danışmaq olar bu barədə. Demək bir dəfə mənə müraciət oldu özəl tədris mərkəzlərinin birindən ki, dində psixologiya mövzusunda danış, video çəkiliş olacaq. Danışa bilərsən, dedim ki, mən danışmamışam indiyə qədər o mövzuda. İcazə verin, gedim araşdırma aparım. Dedilər 20-30 veriş olacaq. Dedim, inanmıram o qədər danışa bilim, amma bir 5-6 dərs danışaram. Getdim, araşdırma apardım, 200-ə yaxın Quran ayəsi çıxartdım psixoloji mövzuda və danışdım, 27 dərs oldu. Mən axırda yığdım, çünki çox da danışmaq olardı. Yəni, mövzu geniş mövzudur. İstəyirəm konkret nümunələrə keçək. Buyurun. Demək, Mehmo mənim, indi biraz da ifrata varsaq, deyə bilərlər ki, ümumiyyətlə, müasir insana ailə lazım deyil. Yəni, texnologiya nə bilir, ailə nədir? Bilirsiniz, biz verilişin başlanğıcında dedik ki, hansı 2-3 əsr əvvəl başlayan proseslər ki, var idi, bunlardan biri də fərdiyyətçilik idi. Yəni, cəmiyyətdə fərdiyyətçiliyin daha da artması, irəliləməsi, inkişafı. Sonda gətirdi fərdiyyətçilik bir növ ictimailəşən hər bir şeyə qarşı insanlarda bir soyuqluq yaratdı. Ailə də bunun, bugün məsələn biz bəzən belə baxırıq, deyirik ki, ailələr dağılır və s. Bu, bir neçə əsr əvvəl başlayan prosesdir, davam edir. Sadəcə bizə biraz gec gəlib çatıb. Biz, yəni belə deyək, qərb dünyasında başlayan bu proses daha sonra müxtəlif qitələrə, nə bilim, coğrafiyalara getdi. O cümlədən də Sovetlər İttifaqı dağıldıqdan sonra bizdə də ənənəvi hansı ki müəyyən məsələlər ki qalmışdı, onlar artıq modern dünyanın qarşısında çox müdafiəsiz qaldılar və bu nəticədə də cəmiyyətdə istər-istəməz bir növ yenidən, belə deyək də, öz içərisində özünü yeniləmə prosesi deyək, özünə yenidən baxma, yenidən kimlik qazandırma prosesi gedir. Bizim, təkcə bizim cəmiyyətdə deyil, bu dünyanın bir çox nöqtələrində belə cəmiyyətlər var, onlardan biri də bizik təbii ki. Ailə məsələsi də dediyimiz kimi həmin məsələdir ki, hansı ki modernliyin özü ilə gətirdiyi problem. Məsələn, biz əvvəl düşünürdük ki, oxuyurduq kitabda ki, Almaniyada hər 3 nəfərdən biri tək yaşayır, ailəsizdir və s. Amma görürsünüz, artıq statistika getdikcə dəyişir. Yəni, şərqə doğru bu rəqəmlər dəyişməyə başlayır. Demografik problemlər var artıq. Adicə götürək Türkiyə. Türkiyə Avropaya, belə deyək də, Avropa ölkəsi sayılır, həm də Asiya ölkəsi sayılır. Bəli. Və Avropa ölkəsi olaraq Türkiyə demografik ən çox artıma malik olan ölkə idi və s. Amma bugün Türkiyənin belə artıq demografik baxımdan problemləri başlayır və gələcəkdə bu problemlərin daha da arta biləcəyi söylənilir. Əhalinin artmasında problem var. Bəli, bu da nə ilə bağlı? Təbii ki, o fərdiyyətçilik dediyimiz məsələ, ailə müəssisəsindəki zəifləmə, bu sahədə olan problemlər, sonda bunlar nəticələnir. Məmum, mən nə düşünürəm? İlahiyyata aid olan iradlar bugün nə qədərdir cəmiyyətimizdə, dünyada və cəmiyyətimizdə? 2006-cı ildə də məşhur alimdir, ateizmi müdafiə edən bir kitab yazıb. İngilis adını unutdum, siz deyəcəksiniz. Bəlkə şey demək istəyirsiniz, Tanrı yanılqısı. Tanrı, bəli. Richard Dawkins. Richard Dawkins. O kitabı nəticəsində, o kitabın nəticəsində milyonlarla insan ateist oldu. Yaxşı, yəni ciddi iradlar var. Mən necə düşünürəm, istəyir Azərbaycanda, istəyir bütün dünyada ateizmə yönələn iradların əsas səbəbkarlarından biri, daha doğrusu teizmə, ilahiyyata yönələn iradların əsas səbəbkarlarından biri ilahiyyatçıların elə özləridir. İlahiyyat, cəmiyyət qalıb burada, Azərbaycandan götürək.
ilahiyyatçı danışır. Mən acam, burada 1000 dənə problem var. Sosioloji problem var, mədəni problem var, psixoloji problem var. Və bu ilahiyyatçının, bu islamşünasın bazasında, aptekində çoxlu dərmanlar var. Var həqiqətən. Amma bu ilahiyyatçı cəmiyyətin o 1000 dənə, 10 min dənə problemini görmür. Və nağıl danışır. Nağıl nəyə deyirlər? Nağıl buna deyirlər. Mən acam, Mehman müəllim, gəlmişəm sizin evinizə qonaq. Siz də bilirsiniz ki, mən acam. Siz də özünüz məni dəvət eləmişsiniz. Yemək gətirmək əvəzinə mənə fəlsəfədən danışırsınız. Aktual olmayan yerdə nə danışsan o nağıldır. Bəli. Ramiz Rövşəndən şeir oxuyursunuz o nağıldır. Çünki mən indi acam axı, mənim problemim var. Bilirsiniz. Bax, siz bayaq çox gözəl bir cümlə işlətdiniz. Dediniz ki, buna bənzər bir cümlə idi. Tok kimi vurdu məni. Dediniz ki, yenidən baxış lazımdır ilahiyyata. Bəli. Yenidən. Misal üçün, bir ilahiyyatçı alim, islamşünas, məsciddə, minbərdə danışır. Xütbə oxuyur. Bəli. Amma forma ənənəvi formadır. Məscid, minbər, ənənəvi, qədim formadır da. 1000 il bundan qabaq olan formadır. İndi də var. Amma bu alim məzmun baxımından həmən o 1000 dənə, 10 min dənə problemi görür və onun dərmanını verir. Sizə sual verirəm. İnsanlar bu alimi qucaqlayıb öpəcək yoxsa yox? Bax, məsələ forma məsələsi deyilə məncə məzmun məsələsidir. Təbii ki, forma. Bu problemi məsələsi aradan qaldırmaq üçün nə etmək lazımdır? İlahiyyat kolleci, İlahiyyat institutu. Nə düşünün? Mən bilirəm ki, orada çox dəyərli bizim alimlərimiz var, müəllimlərimiz var. Mail müəllim, əslində sizin sualınız, siz sualı geniş təhlil edərək verdiniz. Siz hər dəfə o müəyyən cümlələr qurduqca mənim beynimdə müəyyən məsələlər dönməyə başladı. Bəli. Çünki bu sualın içində bir çox, belə deyək də, məsələlərə toxundunuz. Əslində bilirsiniz, bu məsələnin bir neçə yönü var. Birinci yönü biraz əvvəl də qeyd elədiyimiz məsələdir ki, artıq müasir elm və müasir elmin meyarları fərqlidir. Və bu meyarlar, belə deyək də, artıq klassik dövrdəki kimi ilahiyyatın cəmiyyətdə roluna imkan vermir, aktiv roluna. Aha. Yəni, sadəcə bu din xadimi və ilahiyyatçı ilə bağlı məsələ deyil, onu demək istəyirəm. Bugün, bilirsiniz, müasir elm nədir? Təcrübəyə əsaslanmalıdır, söykənməlidir, elə deyilmi? Bəli. 2 vur 2, 4 etdir və s. və s. Amma bu hansı ki ilahiyyat elmləri, bunlar isə biraz fərqlidir, axı ənənəvi elmin metodları, meyarları fərqlidir. Bir problem budur, çünki tədris artıq müasir standartlara görədir. Aha. Bu məktəbdə də belədir, kollecdə də belədir, universitetdə də belədir, ilahiyyat fakültəsində də belədir. Aha. Baxın, bugün müsəlman dünyasının çəkdiyi problemlər, gördüyü, qarşılaşdığı problemlərlə, təbii ki, bir Yaponiyanın, Çinin qarşılaşdığı problem eyni deyil. Çünki Aha. hər ənin özünün ənənəvin anlayışı var idi, din anlayışı vardı və s. Düzdür, ortaq məsələlər var, amma fərqli-fərqlidir. Konkret İslam dünyasına gəldikdə, məsələn, klassik dövrdə konkret idi ilahiyyat elmləri. Fiqh, kəlam, təfsir və s. Bəli. Və bunlar bir-birini tamamlayırdılar. Və mədəniyyətin də Quran buydu, dünya görüşünü də verirdi. Təbii ki, fəlsəfə və digərləri də bunun içərisində. Bunlar başqa. Amma ümumi olaraq. Amma müasir dövrdə artıq bugün fiqh deyə bir şey qalmayıb. Niyə? Müasir hüquq var. Və bugün fiqhin praktik sahədə heç bir varlıq göstərməsi mümkün deyil. Və yaxud da kəlam. Kəlam artıq müasir elmin qarşısında artıq insanlar... Yəni, kəlamı artıq sual vermirlər. Maraqlı nədir bilirsiniz? Əvvəllər fiqə sual verirdilər, kəlama sual verirdilər. Amma bugün artıq hüquqa sual verirlər. Elmə sual verirlər, tibbə sual verirlər, belə deyək də. O baxımdan, təbii ki, ilahiyyatın gücünün zəifləməsi bir bunun nəticəsidir. Amma bir nöqtəyi nəzərdən də üzərində durulması vacib olan məqam var ki, tamam, ilahiyyat elm kimi...
mədəniyyət quruculuğunda, dünya görüşündə müəyyən güc itirdi. Amma ilahiyyatın axı sizin dediyiniz digər tərəfinə gələk. Cəmiyyətdə hələ də o mənəvi böhran məsələsində ilahiyyatın çox böyük potensialı var. Və bu potensialı düzgün və yeni formatda təqdim etmək çox vacibdir. Bəli. Heç şübhəsiz. Təbii ki, yeni formatda dediyimiz nədir? Bayaq siz dediniz, təbii ki, biz o min illik minbərdən yenə danışmalıyıq. Bəli. Çünki bu bizim özümüzük. Bəli. Bu bizim kimliyimizin bir böyük bir parçasıdır. Amma o nə danışmalı? Nə danışmalıyıq? O çox önəmlidir. Bayaq dediyimiz, siz internet nəslinə artıq nəyi danışmalısınız, onu artıq üzərinə düşünməlisiniz. Bir dəfə mən ilahiyyatçılarla, tələbələrlə, din xadimlərlə görüşürdüm. Orada zarafatla belə bir söz işlətdim ki, vaxtında gedin, imtahan verin, keçin, din xadimi kimi məscidlərdə və s. yerlərinizi alın, birazdan robotlar sizin yerinizə işləyəcək. Nə üçün? Artıq İslam ölkələrinin birində bir robota vətəndaşlıq verilib. Artıq Avropada kilisələrin birində bir robot rahib olaraq işləməyə başlayıb. Artıq buddist məbədlərində robotlar mövcuddur. Artıq dünyada bu proses gedir. Düzdür, indi bunu belə deyək. Bəlkə biz mövzudan mövzuya keçirik. İndi yeni dinlər deyirlər, süni intellekt dini deyirlər, nə bilim, transhumanizm dini deyirlər. Çox müxtəlif adlar. Yəni, bu, bugünkü elmin aparacağı nöqtəyə nəzərdən deyirlər. Amma bunlar hələlik təsdiqini tapmamış, hələ proseslər davam edir. Bununla bağlı çoxlu müzakirələr var. Amma faktı ki, ilahiyyat elminin artıq, belə deyək, köhnə metodlarla yeni cəmiyyətə tətbiqi mümkün deyil. Biz bunu bir ilahiyyatçı olaraq etiraf etməliyik. Amma bir tərəfdən də biz, bu demək deyil ki, onun orijinallığını, onun özünü dəyişməliyik. Bu mənada da demirəm. Məsələn, bugün müsəlman ölkələrində gedək ilahiyyat fakültələrində bir dənə proqramla tanış olaq. Bu proqramlar tamamilə Avropanın Oriental Studies dediyimiz şərq araşdırmaları və yaxud da Middle Eastern Studies dediyimiz orta şərq, yaxın şərq araşdırmaları, met proqramları var ki, Avropa universitetlərində tətbiq olunub. Daha sonra modernliyə keçişlə İslam aləmində də ilahiyyat fakültələrində həmin metod üzərindən tətbiq olunmağa başladı. Təbii ki, bu özü ilə başqa problemlər gətirdi. Bunu daha sonra toxunarıq. Demək, indi nəyə gəlirəm? Demək, pozitiv psixologiya deyilən bir sahə var. Bəli. 2000-ci illərdən, 90-cı illərin axırlarından başlayıb, pozitiv psixologiyanın, pozitivist psixologiya yox, pozitiv psixologiya, bunları qarışdırmayaq. Pozitivist, yəni ateist, sırf təcrübə əsasında yox. Pozitiv psixologiya. Pozitiv psixologiya budur ki, biz psixoloqlar, yəni psixoloqlar belə deyir, təksə problem olanda bizə müraciət eləməsinlər. Psixoloqun missiyası həm də insanlarda müsbət cəhətləri inkişaf etdirməkdir. Müsbət xarakterləri inkişaf etdirmək. Misal üçün, ümidli olmaq. Bir adamın problemi yoxdur, mənfi xarakteri falan, problem stresi yoxdur, depresiyası yoxdur. Amma ümidli adam da deyil həyatda. O müsbət də yoxdur. Onda psixologa müraciət eləsin ki, cənab psixolog, mən ümidli adam deyiləmi? Mən kreativ deyiləm, mən ümidli deyiləm, mən səbirli deyiləm, təmkinli deyiləm. Bunları psixolog işləsin, buna deyilər pozitiv psixologiya. Deməli, birinci də pozitiv psixologiyanın əvvəl mən yalnız problemim olanda psixologa müraciət edirdim. Bəli. İndi isə problemim yoxdur. Amma o müsbət keyfiyyətlər də məndə yoxdur. İndi ortadayım, ortadan qalxmaq istəyirəm yuxarı, onda psixologa müraciət edirəm. Bunu da pozitiv psixologiya. Yaxşı, əzizim. Bu pozitiv psixologiya 1000 il bundan qabağın deyil. 2000-ci illərdən bu tərəfə olan məsələdir və nə qədər kitablar yazılır bu barədə. Milyonlarla tirajda satılır bu kitablar. Özünü inkişaf, gələcəyə ümid, bu kitab, xoşbəxtlik mövzularında yazılan kitablar bu dəqiqə.
insan özünü xoşbəxt hiss eləyə bilmir. İlahiyyat bu yazıq sahə. Axı bunda var bu xəzinə. Bunda var. Bəs problem nədədir? Mətndə var axı. Quranda, hədisdə var axı. Hədisin o nağıl hissəsini demirəm. Hədisin möhkəm hissəsi də var da, yəni səhih hissəsi də var. Hamısı nağıl deyil ki. Var axı bu bu problemin həlli. Pozitiv psixologiya nöqteyi nəzərindən əgər yanaşsaq hərçən ilahiyyata. Var axı. Bəs İlahiyyatçı hansı xüsusiyyətdə olmalıdır ki, gəlsin bunları araşdırsın, çıxartsın meydana, ərsəyə. Bəli. Masa üzərinə gətirsin. Masa üzərinə. Dünyanın masası üzərinə gətirsin. Azərbaycanın yox, dünyanın. Bax, bunun üçün nə etmək lazımdır, Mehman müəllim? Nə təhsil vermək lazımdır? Əslində, bilirsiniz, ilahiyyat elmi, əslində bu, müsəlman aləminə nəzər salsaq, bu sadəcə ilahiyyatla bağlı məsələ deyil, bir çox məsələ ilə bağlı. Çünki həm özünün dəyərləri, həm də müasir dəyərlər toqquşması yaşayır İslam aləmi. Bu düzdür. Artıq burada müasir dəyərlər bir çox cəbhədə, belə deyək, o cəmiyyətlərin, ənənəvi cəmiyyətlərin o ənənəvi dəyərlərini artıq ortadan qaldırıb və yaxud da zəiflədib. Hal-hazırda müsəlman aləmində ki, bu dediyim ilahiyyat sahəsinə də gəlib çıxır, hələ də proses gedir, sancı davam edir, çarpışma davam edir. Bu yəqin ki, bunun bir sonu olacaq mütləq olmalıdır, çünki başqa cür mümkün deyil. Çünki, bilirsiniz, bir coğrafiyada olan xəstənin resepti ilə başqa bir coğrafiyadakı xəstənin resepti eyni deyil. Müsəlman aləmində ən böyük problemlərdən biri budur ki, bir neçə əsrdir ki, qərbdə olan problemlər, hansı ki sancı var idi, o sancıya yazılan resepti eyni ilə buradakı sancıya tətbiq eləməyə çalışırıq. Bu isə nəticə vermir. İlahiyyat da belədir. Baxın, ilahiyyat sahəsi bir tərəfdə klasik ənənəvi metod üzərində duranlar, digər tərəfdə modern qərbin təsiri ilə o metodlardan istifadə edərək ilahiyyata baxanlar. Təbii ki, hər ikisinin haqlı tərəfləri var, amma hər ikisinin haqsız tərəfləri də çoxdur. Məsələ ondadır ki, bu ikisinin sintezini tapmaq lazım. Bax, hal-hazırda ilahiyyat sahəsində olan əsas problem, mən düşünürəm ki, bu sintezin ortaya çıxarılmamasıdır. Bunun üzərində çox çalışmaq lazımdır. Bu, təbii ki, bizim də hal-hazırda keçdiyimiz yön də onu göstərir ki, bu sintez üzərində gedir, belə deyək. Baxın, yəni İlahiyyat İnstitutunda, İlahiyyat Kollecində bu baxış varmı? Bilirsiniz, yenə deyirəm, bu məsələlər bir bütündür. Buradakı, mən düşünürəm ki, buradakı İlahiyyat Fakültəsi ilə bir Misirdəki fakültənin və yaxud da ki, Tatarstandakı fakültənin problemləri ayrı deyil, eynidir. Çünki hər biri eyni mənbədən gəlir. İslam, Quran, Peyğəmbər və böyük bir İslam mədəniyyəti. O baxımdan hal-hazırda onların da qarşılaşdığı hər bir yerdə eynidir. O təhdid eynidir. Təhdid dedikdə təsir deyək. Bunun içində təbii ki, bu təsirin içində təhdidlər var, amma təsir, müsbət təsir də var, mənfi təsir də var, belə deyək. Baxın, bu sintezi biz düşünürəm ki, hal-hazırda bu sintezi tapmaq üzərində iş gedir. Yəni, bugün bəlkə sizin də hal-hazırda mənim danışdığım bu mövzu elə bu sintezə xidmət edən bir məsələdir. Bəlkə də bizim bugün qurduğumuz fakültələr və yaxud da ki, bu sahədə görəcəyimiz digər işlər də bu sintezlə bağlı məsələlərdir. Çünki, bilirsiniz, yeni cəmiyyət köhnə qaydaları istəmir, amma köhnə qaydalar, qayda dediyimiz ənənəni nəzərə tutur, yeninin içindəki təhdidlərdən qorxur. Burada demək, bunların daha yaxşı bir-biri ilə sintezinin aparılması, yəni
daha möhkəm bir şeyin ortaya çıxarılması üçün sintezin aparılması vacibdir. Sizin dediyinizdə mən düşünürəm ki, artıq bundan sonra gedişat onu göstərir. Çünki bilirsiniz, biz 20-ci əsrdə faytondan düşüb kosmik gəmiyə mindik. Elə deyilmi? Bunlar hamısı 20-ci əsrdə baş verdi. Bəli. Bu zarafat məsələ deyil. Faytondan düşüb kosmik gəmiyə minən insanlar bu bir əsrdə görün nə qədər böyük bir məsafə qət elədilər. Amma 21-ci əsrdə biz 20-ci əsrdə qət etdiyimiz yolu bəlkə də bir neçə ayda qət etməyə başlamışıq. Bəli. Baxın, bugün hüceyrə elmi, bugün nanotexnologiya dediyimiz, süni intellekt dediyimiz, yəni bir çox sahələr var ki, hal-hazırda bunların belə deyək də nəhayətini görmək də olmur. Hətta Hawking dediyimiz ən məşhur da hamının tanıdığı alim deyir ki, süni intellekt insanlığın sonu da ola bilər. Ola bilər deyir. Və yaxud da hətta Elon Musk dediyimiz bugün çox məşhurdur hər yerdə. Və yaxud da Apple-ın qurucusu. Bəli. Keçən dəfə onların reportajlarına baxıram. Deyirlər ki, süni intellektdən çıxan məhsul mütləq test edilib sonra cəmiyyətə verilməlidir. Yəni, bax, görürsünüz, bu qədər dəyişən cəmiyyətdə artıq ilahiyyat elminin və ilahiyyatçının dəyişməməsi heç bir qəbul olunmayacaq. Bəli. Yəni, dəyişmək dediyimizdə sizin dediyiniz kimi artıq cəmiyyətin problemlərinə ilahiyyat elminin baxışı nə ola bilər və yaxud da nədir? Bunun üzərində mütləq düşünmək lazımdır. Mən tələbələrə dərs keçərkən təfsir dərsi deyirəm, bilirsiniz. Baxdım. Mən də o dərsdə iştirak etmək istəyirəm. Bəli, indi belə deyim. Açırıq, klassik kitabdır. Mütəşabih ayə nədir? Möhkəm ayə nədir? Nə bilim, səbəb-i nüzul nədir? Nəsx mövzu nədir? Əsbab-ı nüzul nədir? Və s. və s. Axı, mən tələbəyə deməliyəm ki, bugünkü problemlərdən yola çıxaraq. Ey hörmətli tələbə, bugün əgər svetoforda 2-3 saniyə qalmış və mən görürəm ki, maşın sürsəm, digər maşınların yolunu bağlayacam, mən 2-3 saniyə qalmasına baxmayaraq keçirəm və yolu bağlayıb insanların tıxacda qalmağına səbəb oluramsa, burada artıq ədalət prinsipinə ciddi zərbə vurmuş oluram. Bəli. Bu, Quranın ədalət prinsipi buna qarşıdır. Gözü. Bax, biz bunu aşılamalıyıq. Bəli. Yoxsa mən durum, kəlam elmində Möhtəzilə belə dedi, Əşari belə dedi, Maturidi belə dedi. Təbii ki, bunlar da olmalıdır. Bunları biz bilməliyik, ilahiyyatçı bilməlidir. Amma bunu müasir dövrlər əlaqələndirməsəz, bu tarix olaraq qalacaq. Düzdür. Bugün, baxın, ilahiyyat sahəsi, din sahəsi ümumiyyətlə zaten biraz əvvəl dediyimiz məsələlərə görə artıq daha çox həyatın içindən kənarda qaldığı üçün daha çox araşdırma mövzusu, tarixlə məşğul olur bir növ ilahiyyatçılar. Bir təfsir oxuyuruq, Fəxrəddin Razi və yaxud da ki, nə bilim, Tusi. Bir neçə əsr əvvəl yazılan kitablardır. Artıq biz orada bugün müasir dünya ilə bağlı çox şey tapmayacaq. Artıq bunu biz bir araşdırma mövzusu, tarix mövzusu olaraq oxuyacaq. Amma bugünkü problemlərə Qurandan, hədisdən sizin də dediyiniz kimi, artıq siz yeni yanaşmalar ortaya qoymaz ki, cəmiyyət ondan həm faydalana bilsin, həm də onu tanısın. İlahiyyatı tanısın, ilahiyyatçını tanısın. Dini tanısın, dindarı tanısın. Yəni bunların artıq o ön yarğı, ön hökmlərdən də qurtulmuş olsun. Baxışda. Bəli, bəli. Bu, bayaq dediyim kimi, mövzu geniş mövzudur. Demək, bizdə, İslamda alimin dərəcəsi çox yüksək qiymətləndirilib. Bəli. Çox yüksək qiymətləndirilib. Hətta alimlə söhbət ibadətdir, hətta alimin... Alim öldü, aləm öldü. Bəli, alimin hətta mən bir yerdə gördüm, qapısına baxmaq ibadətdir. Bəli. Yəni, bu qədər alim... Əzizim, alim kimdir? Bax, söhbət odur. Alim kimdir? Bəlkə bizim danışdığımız məsələlər o alim haqdadır. Ki, otursun gecə gündüz, müasir dünyada yaşayıramsa, o müasir dünyanı oxusun. Bəli.
müasir dünyanın problemlərini bilsin, bu müasir dünyanın içində Azərbaycanın problemlərini görsün. Psixoloji problemin, sosioloji, yəni o ona aiddir. O deyə bilər ki, mən siyasi adam deyirəm, bəli. Bəs sosioloji problemlər, psixoloji problemlər o ki, sənə aiddir ki, cənab ilahiyyatçı alim. Bəli. O sənə aiddir. Sən deyə bilməzsən ki, bu mənə aid deyil. Xeyr, birbaşa o sənə aiddir. Və üstə gəl, gətirsin onları, siz demişkən, sintez eləsin İslam mətnləri ilə. Bəli. Baxsın, bu gün dünya ədalətsizliyin ağrısını yaşamırmı? Təbii ki. Bu gün dünya həmən siz dediyiniz fərdiyyətçiliyin ağrısını yaşamırmı? Bizim dəyərli Sənəm xanım Əliyeva Estoniyada yaşayır, deyir ki, qonşularımızdan birinin həyat yoldaşı dünyadan köçmüşdü, xanım, rəfiqəm idi. Mən 40 gündən sonra, 50 gündən xəbər sonra bildim. Mənim qonşumdur, mənə deməyib, xəbərim olmayıb. Və bu həmin müddətdə bu xanım nə qədər depressiya yaşayıb, psixoloqlara gedirmiş. Halbuki biz bilsəydik, ona dəstək olardıq. Bəs bunun çarəsi bizim Quranda var axı. Vəl əsr innəl insan elə fi xusr. İlləl-ləzina amənu və amilus-salihat və təvasəv bil-həq və təvasəv bil-səbr. Bir-birini səbirli olmağa tövsiyə edirlər müsəlman cəmiyyəti. Bəli. Bir-birini səbirli, yəni bir-biri ilə təmasdadırlar. Bilirsiniz, bu ilahiyyatçı alim bizim Azərbaycanımızda 70-80 faiz vaxtlarda. Niyə görə bu problemləri görə bilmir? Niyə? Bilirsiniz, görmək üçün biraz daha iti göz lazım, açıq danışsaq. Dərindən baxmaq lazım. Yenə Quran terminindən yola çıxsaq, bəsirətli olmaq lazım. Yəni, bu asan məsələ də deyil görmək. Məşhur İslam alimi var, modernist alimdir. Fazlur Rahman, yəqin ki, onun kitablarını bəlkə oxumusunuz. Xeyr. Adını eşitmişsiniz. Pakistan əsilli, amma Amerika universitetlərinin birində müəllim idi. O deyirdi ki... Müasirdir. Bəli, modern, İslamda modernizmi müdafiə edən adamdır. Deyir ki, biz artıq Quranı, yəni modern nöqtəyi nəzərdən insanlığa çatdırmasaq, artıq ovucla depressiya dərmanları içən insanların sayı günü-gündən daha da artacaq. Bugün həqiqətən də artıq dünyada bilirsiniz, milyonlarla insan artıq depressiv dərmanlardan istifadə edir. Bəli. Çünki bayaq dedik ya, o tənhalıq modern insanın bir çox problemləri var, onlar istərsəməz depressiya yaradır. Və yaxud da keçək başqa nöqtəyə nəzərdən. Səhv eləməsə bir sosioloqdur, Mahler idi, deyir ki, xristiyan məzhəbləri içərisində sadəcə protestantlıq öz mənsublarını daha çox itirməyib. Niyə? Katoliklik, paravaslaq və digərləri itirib. Deyir ki, protestantlıq bu yeni nəslə daha çox xitab eləyə bilir. Düzdür. Fərqli-fərqli. Dinlərin baxışı fərqlidir. Ola bilər ki, indi biz elə məsələ var ki, təbii ki, o protestantlıqda keçərlidir, İslamda keçərli olmaya bilər. Amma bax, mən bir dəfə protestantların bir tədbirinə getmişdim, din tədbirinə. İsa Peyğəmbərin dünyaya gəlişi səhnəsini canlandırdılar. O qədər gözəl canlandırdılar ki, mən sizə deyim ki, teatr təşkil edilir. Yəni, orada o həm onun vizual baxımından, həm məna baxımından siz kitabda oxuduğunuzun 10 qatını orada gördünüz. Niyə biz ilahiyyat sahəsindən məşğul olanlar fərqli üslublardan istifadə edib insanlığa xitab etmirik, insanlara xitab etmirik? Niyə İslamda, belə deyək, bir gözəl qissə, Quran qissələrindən biri tutaq ki, siz deyin adını. Çox qissələr var. Musa Peyğəmbərin. Musa Peyğəmbərin həyatı ola bilər və orada, nə bilim, Yusif Peyğəmbərlə bağlı var, digərləri var. Elə, məsələn, bir qissəni teatrlaşdırıb, orada ki, o ibrətamiz nöqtələri daha çox vizual olaraq insanlara göstərməkmi daha təsirli olar, yoxsa mən onu çıxım quru cümlələrlə insanlara anlatsam? Təbii ki, onun da bir rolu var, demirəm, yoxdur. Amma, baxın,
bu da çox önəmlidir. İncə sənət, mədəniyyət, din axı sadəcə bir nöqteyi nəzərdən ələ alınacaq məsələ deyil. Din mədəniyyət məsələsidir həm də. Bəli. Bu həm amma onu mədəniyyətə gətirmək istəyən ilahiyyatçı alim özü mədəniyyətşünası olmalıdır axı. Təbii ki, dərin özü olmalıdır. Ümumiyyətlə mədəniyyətin nə olduğunu bilməlidir axı. Təbii ki, mütləq. Mən belə deyim də, bizim bir müəllimimiz var idi. Deyirdi ki, keçmiş dövrdə ilahiyyatçı olmaq üçün siz məntiqi, fəlsəfəni, bir çox elmləri oxuyurdunuz, gəlirdiniz sonda ilahiyyatçı, ilahiyyatla məşğul olurdunuz da ilahiyyatçı olurdunuz. Müasir dövrdə deyir, bəlkə bu ifadə biraz ağırdır, bəzən görürsən ki, insanlar bal toplaya bilmir, nə bilim, daha yaxşı universitetlər qazana bilmir, deyir, gedim ilahiyyat oxuyum, ən yaxşısı. Təəssüf ki, belə baxan, mən demirəm, hamı belə baxan. Bəli. Yəni, bu istər-istəməz ilahiyyatın, təbii ki, bunun başqa səbəblər də var, amma demək nə lazım? İlahiyyatın dəyərini artırmaq üçün daha dərin, daha hər kəsə açıq, daha praktik hitab edən, praktik. Praktik nələrsə düşünmək lazım. Yəni, bugün sadəcə biz yenə deyirəm, bir kitab yazaq, bir xütbə oxuyaq, bir mövzuda danışaq, bu yetərli deyil artıq. Bugünkü cəmiyyətin problemləri mənəvi böhranla bağlı. Artıq vizuallıq tələb edirsiniz. Bayaq yaxşı sual verdiniz. Ateizmlə bağlı. Dediniz ki, ən çox ateistlər nə üçün ilahiyyata bu qədər saldırırlar, hücum edirlər? Bilirsiniz, ateizmin də yeni qanadı bunu daha çox edir. O, siz əvvəl dediyiniz Dawkins, bunlar ki, hansı ki, Amerikada olan ateistlərdir. Təbii ki, İlahiyyat din sahəsinin passivliyindən də yaranır bu. Bəli. Bunu çox düzgün buyurursunuz. Və bunlar əvvəlki ateistlərdən, yəni ənənəvi ateistlərdən fərqli olaraq yeni ateistlər dində sanki heç nə yaxşı şey yoxdur. Belə baxırlar. Bu çox ciddi bir problemdir. Dəhşət. Məsələn, tutaq ki, ateist ola bilər ki, dinə inanmırdı, amma dinin yaxşı yönlərini etiraf edən ateistlər də çox idi da. Bəli. Deyirdi ki, bu yönü var, din cəmiyyətdə nə bilim, insanlığın ruhi olaraq nə bilim, daha gücləndirir. Mən bir dəfə bir həkimin yanına getdim. Bildi ki, mən ilahiyyatda müəllim işləyirəm. Dedi, indi bilmirik mənim depressiv olmadığımı, depressiyaya düşə bilənəm ya deyiləm. Dedi, ümumiyyətlə, mən baxıram, din sahəsində olan insanlar daha çox hazırlıqlı olurlar. Deyir, mənim yanıma xəstələr gəlir. Baxıram, artıq bu xərçəng xəstəsidir. Deyir, biraz dindar adama deyəndə, o deyir, bunu çox biraz təbii qarşılayır. Daha dözümlü, səbirli, bayaq deyici, səbirlə. Amma deyir, digəri görürsünüz ki, tamam başqa şurada. Yəni, baxın, ölümü belə gülə-gülə qarşılamağa öyrədir ilahiyyət insanlara. Bəli. Amma bir tərəfdə də ölümün, ölümsüzlük aşılayan bir elm də var. Bax, iki məsələ var. Bax, bu məsələlər ətrafında cərəyan nədir? O ikinci nə idi, Məmum Əlim? Hal-hazırda bilirsiniz, dünyanın bəzi universitetlərində artıq ölümsüzlük üzərinə araşdırmalar aparılır. Təbii tibbi. Ki, burada, tibbi baxımdan. Burada nə qədər artıq irəliləyiş var, mən bunu deyə bilmərəm. Aynen. Təbii ki, o sahənin mütəxəssisləri daha yaxşı bilər. Amma yenə deyirəm, ilahiyyatın gücü buradadır. Ölümün belə gülə-gülə qarşılamağa öyrədir, amma bir tərəfdə də elmin gücünə baxın ki, ölümsüzlük üzərində araşdırmalar aparır. Yəqin ki, bu ikisi arasındakı o belə deyək, qarşıdurma o aparılan o məsələlərdə nəhayətə gəlinəndə daha çox ön plana çıxacaq. Tutaq ki, elm ölümsüzlük üzərində araşdırma aparıb, əgər ölümsüzlüyü ortaya qoya bilərsə, artıq din deyə bir şey qalmaz bəlkə də. Amma ona eləyə bilməyəcək təqdirdə din hər zaman öz gücünü qoruyacaq cəmiyyətdə. Yəni, mən niyə? Orada da din aktual olacaq. Təbii ki, orada da aktualdır. Yəni, dinin verə biləcəyi şeyi başqa, mən nə qədər düşünürəm, başqa sahə verə bilmir. Misal üçün, bir adam intihar eləmək istəyir. Bunu kim qarşısını alsın? Təbii ki, burada dinin rolu çox böyükdür, əlbəttə. Amma bilirsiniz, psixoloq, psixoloqun o qədər gücü yoxdur. İlahiyyatçı
alim niyə görə güclüdür? Çünki onun arxasında tanrı deyilən bir inanc var və tanrı inancı insanlarda fundamental bir dayaq nöqtəsidir. Bəli. Bax, ilahiyyatın gücü burdadır deyə məncə. Təbii ki, yox, ilahiyyatın gücü bu gün yəni biz hər nə qədər desək ki, təbii ki, ilahiyyat sahəsi, din sahəsi ümumiyyətlə əvvəlki ənənəvi gücünü itirib, amma bir tərəfdən də ilahiyyat sahəsi öz aktuallığını qoruyub saxlayır. Bu inkar edilməzdir və bu gün mənə elə gəlir ki, getdikcə də hələlik əhəmiyyəti getdikcə artır da. Bəli. Nə üçün dediyimiz o mənəvi böhran dediyimiz məsələlərlə bağlı, mənəvi ciddi problemlərlə bağlı olaraq öz aktuallığını qoruyub saxlayır. Amma siz bunu aktual nə qədər tuta bilərsiniz, bu artıq ilahiyyatçılara qalmış bir məsələdir. Belə deyək də, bir problem var, bir də o problemə baxacaq bir güllə var. Siz o gülləyə çıxıb oradan o problemə baxa biləcəksinizsə, o problemi həll istiqamətdə çalışacaqsınızsa, nəsə verə biləcəksiniz. Yox, ora çıxmağı düşünmürsünüzsə, elə və baxmağı da düşünmürsünüzsə, o sahə təbii ki, passivlikdə qalacaq. Yəni, potensial passivliyin qurbanı olacaq, belə deyək də. Bilirsiniz, o gün təsadüfən belə Instagramda qarşıma çıxdı, suallar verirlər bəzən. Süni intellektin inkişafından sonra da öz əhəmiyyətini itirməyəcək 4-5 sahət sayın dedi. Onlardan biri də din xadimi idi. Çox maraqlı gəldi mənə. Yəni, baxın, bir tərəfdən süni intellekt, inkişaf, amma bir tərəfdən yenə də deyir ki, din xadimi. Çünki onun funksiyası ikinci bir peşə yerinə yetirə bilmir. Əgər o öz funksiyasını bilsə, bəli, özü öz işinə dəyər verə bilsə. Təbii ki. Və bax, sizin sualınızın cavabı, biz artıq tədrisdə, təhsildə, ümumiyyətlə ilahiyyat sahəsində mütləq yeni yanaşmaları tətbiq eləməyə başlamalıyıq. Bunların üzərində daha çox baş yormalıyıq, bunların üzərində daha çox müzakirələr aparmalıyıq, bunların üzərində daha çox araşdırmalar aparmalıyıq və bunu yavaş-yavaş da tətbiq eləməliyik. Bu ilahiyyat kollecində də tətbiq olunmalıdır, bu Quran kursunda da tətbiq olunmalıdır. Baxın, Quran kursuna biz, yəqin ki, siz də getmişsiniz uşaq vaxtı. Bəli. Öyrədirdilər, hə, surə əzbərlədik, əzbərlədik, hə, gözəl təcvid, hə, nə gözəl. Amma mənasını bilmirdik. Bəli. Bir dəfə Quran hafizi birisi mənə zəng elədi, sual verdi ki, müəllim, Quranda neçə dəfə namaz var? Dedim, qardaş, bu hafiz Quranda neçə dəfə namaz var, sualı verir. Sən axı Quranı başdan ayağa əzbər bilirsən. Mənasını bilmirdi. Hə, çox böyük problemdir. Mən bəzən Qurandan bəzi ayələri oxuyanda jeton düşür ki, mən indiyə kimi xəbərsizəm. Burada çox mühüm bir məsələyə toxunuldu. Bilirsiniz, bu mövzular çox önəmlidir. Bugün baxın, güvən mövzusu. Bəli, bəli. Ən çox, türklərin bir sözü var, yıpranmaq. Ən çox yıpranan mövzu, məsələlərdən biridir. Bəli. Modern dünyada güvən problemi. Bəli. İnsanlar artıq güvənmirlər. O, bayaq dedik ki, qonşu-qonşunun qarayına gəlmir. O da güvənsizlikdən qaynaqlanır. Qohum qohuma borc vermir. O da güvənsizlikdən qaynaqlanır. Amma İslamda bu güvən məsələsi o qədər iman güvən deməkdir də. İman həm Allaha güvənməkdir, həm müsəlmana güvənməkdir. İnsana güvənməkdir ümumilikdə belə götürəndə. Siz o güvəni aşılmalısınız ki, o insanlara güvənə biləsiniz də. Baxın, siz imanı artıq küfür mövzusu ilə qarşılaşdıraraq sadəcə insanlara anlatmağa çalışsaz, o digər nöqtəyi nəzərdən imana baxışları ləğv etmiş olursunuz, üstünə xət çəkmiş olursunuz. Bir dəfə mən bölgədə işləyəndə məscidə getdim, cümə xütbəsini dinlədim. Baxdım, məscidə təqribən 2-250 nəfər var. Mövzu kafir və onun xüsusiyyətləri. Vay, dədə. Namazdan sonra, cümə namazdan sonra din xadimindən görüşdüm. Dedim ki, bax, burada 200-250 adam var. Burada kafir və kafirin xüsusiyyətlərin mövzusunu danışacaq adam varmı? Mənə göstər. Belə biraz tutuldu, dedi, nə bilim,
dedim, nə ehtiyac var bu mövzuya? Yəni, bu mövzunun buradakı insanlarla, ümumiyyətlə, bu bugünkü məsələlərlə nə əlaqəsi var? Peyğəmbərimizin dövründə, sallallahu aleyhi və səlləmin dövründə müəyyən məsələlər olub, dini tam ortadan qaldırmaq, elə deyilmi? Hətta Peyğəmbərin suiqəst olaraq öldürülməsi və s. və s. Bu məsələlər ətrafında söylənmiş bir fikri sən gətirib bugün hansısa müasir dövrdə insanlara danışsan, o elə biləcək ki, oradakını burada düşünmək lazım. Halbuki, oradakını orada düşünmək lazım. Burada isə, burada düşünərək siz nəsə verməlisiniz insanlara. Bayaq dediyimiz misal olur da, bugün tıxac problemi varsa, elə belə deyirəm. Bəli, mənə görə bugün bir maşın digər maşınların qarşısını kəsirsə, bu Qurandakı ədalətə vurulmuş ən böyük zərbələrdən biridir. Yəni, ədalətə ümumiyyətlə vurulmuş zərbədir. Bu, ədalət nə deməkdir? Hər şeyi öz yerinə qoymaq deməkdir. Bəli. Sən maşını, baxmayaraq ki, işıq for 2 saniyə sonra keçəcək, qırmızı yanacaq, sən buna rəğmən yola girirsən və orada yüzlərlə maşının haqqına girmiş olursan, haqqa girmək də nə deməkdir? Demək, ədalətə təs bir şey deməkdir. Yəni, mən bunu misal olaraq verirəm. Bunun ki, misalları çoxaltmaq olar təbii ki. Ustadlardan biri danışırdı, bunu başqa efirlərə demişəm. Tərəzi məsələsi o, siz deyirsiniz, ədalət məsələsi, tərəzi. Bütün situasiyalarda o tərəzini qoruyub saxlamaq, həmkarla münasibətdə, ailə münasibətlərində, qohum münasibətlərində, dost münasibətlərində, iş mühitində tərəzi, həmən ədalət stat gətirirdi nəsr bəlaqədən Həzrət Əli müharibələrin birində müharibədən öncə dua Allahümme in əzhərtana aleyhim fəcənnibnəl bəği bizi onlara qalib etsən biz qalib olandan sonra onlar bizim əlimizdə əsr olacaq həmin dönəmdə onlara qarşı təcavüz etməkdən bizi qoru bilirsiniz İndi bunu çıxart dünyaya da, bu mətində də, bu mətində. İndi gəlin görək, bu mətnə nə qədər müraciətimiz var. Adi məişətdə 1 milyon dənə problem var. Ailə daxili münasibətlər, gəlin qaynana münasibətləri, xanım bəy münasibətləri, qaynata gəlin münasibətləri. Boşanmalar elə bunlardan başlayır da, gündə mənə jurnalistlər sonra deyir ki, Azərbaycanda boşanmaların səbəbi nədir? Əzizim, səbəbi elə burdan başlayır da, tərəzi yoxdur. Yaxşı, indi bu ilahiyyatçının əlində bu boyda imkan var axı, ilahiyyatçı əlini çırmalayıb girə bilər də cəmiyyətin içinə. Əlbəttə. Bu problemlər həll eləyə bilər də və onlar gözəl, müqəddəs bir varlığa çevirlər. İnsanlar onun ətəyindən öpər. Mən ətəyindən öpməyi məcaz mənada deyirəm. Yəni, onlar, əzizim, sən bunu qoymuşsan bir kənara, durmuşsan, Ramiz Rövşən deyir, sən orada göyə baxırsan, burada məni yer aparır. Bəli. Bax, bu yöndə, Mehman müəllim, mən sizinlə 2018-ci ildə tanış olmuşam, bir maraqlı üçünlük qax səfərində. Yay məktəbində. Orada gözəl imkan oldu, sizinlə saatlarla söhbət elədik və onda sizi kəşf elədim ki, siz çox, maşallah, dəyərli alimsiniz. Sizin, sizdən... Çox, belə deyək də, mən də verilişin bəlkə formatına tərs olar bu dediyim sözdə. Daim sizi izləmişəm, yəni bu cür verilişlərin əhəmiyyəti çox böyükdür sizə deyim. Yəni həm fikirləriniz, həm məsələləri qoyuluşu bu sahədə mən düşünürəm ki, çox vacib bir verilişdir. Demək, o, indi mən sözü sizə ötürəcəm, yenə söz sizində bir fizika üzrə universitetdə tədris eləyən bir xanım dostumuz var, bir 60 civarında yaşı olaraq, adı da xanımdır, xanım. O mənə deyir ki, müəllim, fizikası da adam, yəni bu sahəyə, ilahiyyata falan aid olmayan insandır və ənənəvi dindar insanda deyil. Biz dindar insan deyəndə ibadət eləyən, məscidə gedən və s. və ilaxırda. Mənə deyir ki, o siz deyirsiniz ki, bu məsələlər vacibdir. Deyir ki, sənin din psixologiyası dərslərinə otururam, dönə-dönə baxıram və yazıram hamısını. Söhbət məndən getmir. Mehman müəllim, böyük ehtiyac var. Bir gün, mən sizə deyim, bir televiziya aparıcısı, televiziyada uzun müddət işləyən bir xanım gəldi.
söhbət eləyirdik. Dedi ki, mən çox böyük bir depressiyaya düşmüşdüm. Çox böyük problemlər yaşayırdım. Təsadüfən deyir, YouTube-da bir nəfər ilahiyyatçını gördüm, dinlənməyə başladım. Mən deyir, onu dinləyə-dinləyə depressiyadan çıxdım. Bəli, bəli. Yəni, artıq bilirsiniz, yenə deyirəm, sosial şəbəkələr bugün çox böyük bir fürsətdir. Yəni, artıq sizin sosial şəbəkə artıq yəni, hər kəs oradan təsirlənir də. Bayaq deyirdik ki, internet nəsli. Bəli. Artıq hamı internet nəslidir bir növ. Bəli. Belə götürəndə. Bəli, bəli. Artıq bugün 70 yaşlı insan da internetə girir. Bəli. Hətta 80 yaşlı adamlar statusda yazır. Bəli. Demək, hər kəsə xitab etmək üçün bundan gözəl fürsət heç bir yerdə yoxdur. Yox. Və buna rəğmən siz dindən nifrət etdirəcəksinizsə, ilahiyyatdan nifrət etdirəcəksinizsə, bax, bunun vəbalı da böyükdür. Elə deyilmi? Bu qədər fürsət. Bəzən baxırıq da, çox bayağı mövzular, lüzumsuz mövzular. İnsanlar da elə düşünür ki, hə, bu çox vacib məsələdir, amma çox bəsit və lüzumsuz məsələdir. Lüzumsuz. Quranda necə deyilir? Qərzi Həsən. Bəli, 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 bəli. Qurana görə bir insanın bir insana borc verməsi Allaha borc vermək deməkdir. Dəhşət ayədir. Mən zəlləzi yuqrizullaha qərzən Həsən. Mən hələ... Belə bəlkə biraz ağır ifadə olacaq. Mən hələ heç bir yerdə, deməyim heç bir yerdə, çox nadir hallarda bu mövzunu görmüşəm. Niyə biz insanlara bunu deməyək? Güvən aşılıyaq da. Bəli. Mən qorxmayayım, mən sabah Mail müəllimə borc versəm, Mail müəllim mənim borcumu qaytarmaz, mən ona görə verməyim. Aysa. Amma Mail müəllimə ehtiyacı var. Mən də düşünüm, bu bir fürsətdir Allaha borc verməyə. Dəhşət. Allah özünü həmən borc istəyən adamın yerinə qoyur. Bəli, onun yerinə qoyur. Sanki mənə borc verirsiniz. Bəli, bunu sonra ailədən danışırıq. Quranda ailə ilə bağlı nələr yoxdur. Elə deyilmi? Bəli. Xanımlar sizin libasınız. Hunnə libasun ləkum və bəli, siz də onların libasınız. Və yaxud da zövc deyilir də, zövc. Bəli. Zövc nə deməkdir? Cüslük. Bəli, cüt. Ayaqqabın iki bağı olur. Aysa. Birini bağlamasaz, bəli. Gəzə bilməyəcəksiniz. Bəli, bax, bəli. Ailə də belədir. Zövc ona görə deyilir. Zövcəyin. Yəni, hər iki bağ yerində olmalıdır ki, ailə yürüyə bilsin. Gözəl. Ayaqlardır. Yəni, bilirsiniz, bax, bu şeyləri biz insanlara danışmırıq. Demirik. Niyə danışmırıq? İki dənə səbəbi var məncə. Bir, o danışan adam bilmir bu mövzuları. Bəli, sabah, o çox ciddi səbəbdir. Bəli. İki də, onun özünün bu mövzulara sevgisi yoxdur. Yəni, olduğu yerin dəyərini bilmir. Bəli. İlahiyyatçı öz peşəsinə dəyər vermir. O elə bir zorla onu ucuzdurublar orada. Deməli, Mali müəllim, sizin verilişiniz, belə deyək də, səmimi bəli. Duyğulara əsaslanan bir verilişdir. Rahatlıqla səmimi danışa bilirik. Mən zaten çıxdığım bütün verilişlərdə səmimi danışmağı xoşlayıram. Mən deməli 95-ci ildə tez üsulla imtahan verdim. Hüquq, politologiya və s. yazmışdım. Bir də teologiya yazmışdım. İlahiyyat. İlahiyyat. O zaman teologiya gedirdi. Daha sonra dəyişdilər. Dinşünaslıq oldu, ilahiyyat oldu. Adlar dəyişdi. O vaxt bizim binamız Bakı Dövlət Universitetinin fakültəsi olsaq da bəli, ayrı idi. Yerləşirdi o yataqxanalar binasında. Hal-hazırda orada Bakı Dövlət Universitetinin arxiv idarəsi və yataqxanası var. Aha. Həmin binadaydıq. Məscid də var orada bilirsiniz. Bəli, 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 bəli. Bir gün mən orada pilləkənin üstündə durmuşam. Üçüncü kursdu, bilmirəm, ikinci kursdu. Bir də baxdım ki, bir qrup tələbə gəlir. O pilləkənlər vardı orada. O pilləkənlərdən yuxarı çıxaraq bizim İlahiyyatın həyətindən yasamanın arxa tərəfinə keçirdilər, o bazar tərəfinə. Qızlar, oğlanlar, birdən-birə qızlardan biri belə baxdı, rusca danışırdılar. Baxdı, Bakı Dövlət Universiteti, İlahiyyat Fakültəsi, Bakı Dövlət güldü. Mənə də pis təsir elədi ki, Bakı Dövlət Universiteti, ora, biz hara, bu hara, belə. Bilirsiniz, dəyəri qaldırmaq lazımdır. Bəli, bəli, bəli. Düzdür, bina da önəmlidir, amma cəmiyyətdə ilahiyyatçı, ümumiyyətlə dindar, din xadimi daha doğrusu belə deyək. Dindarı qoyaq kənarı, dindar biraz fərqli bir şeydir. İlahiyyatçı, din xadimi, obrazı biz hələ də
o aşağılanmış bir obraz var idi uzun illər Sovet dövründə. Hələ tam ondan çıxa bilmirik. Çıxa bilmirik, amma günah da özümüzdədir. Bəli. Çünki obrazı dəyişmək lazımdır. Bəli. Mən bir dəfə bir kitab sərgisində iştirak edirdim. O kitab sərgisində bilirsiniz də müəyyən əyləncələr də təşkil olunur. Müəyyən rəsmi nümayəndələr də gəlmişdi. Onlar da belə baxış keçirirdik. Baxdım ki, səhnələr oynayırlar, məktəblilər. İki səhnəyə baxdıq. Biri oxutmuram, əl çəkin, Sabirin. Biri də Kefli İskəndər. Öz-özümə fikirləşdim ki, bu 30 il əvvəldə bu səhnəni oynayırdıq, 40 il əvvəldə. İndi də buradayıq. Bax, burada yazıçılarda dünyaq. Bəli. Keçən dəfə mən bir qrup yazıçı ilə televiziya proqramına çıxanda özlərinə də dedim. Hələ də Cəlil Məmməd Quluzadənin əsəri səhnəyə qoyulursa, yəni şey deyir, bağışlasınlar bizi. Türklər deyir, bizi bağışlasınlar. Sıra baxmasınlar. Demək bir şey ortaya qoya bilməmiş. İlahiyyatçı üçün də bu keçərlidir. Baxın, bu gün hələ də Azərbaycanda ilahiyyat sahəsində yazılmış elə bir məqalə, elə bir kitab varmı ki, bu dünya tərəfi oxucu tərəfindən oxunsun. Yox, Azərbaycan oxucusu tərəfindən elə oxunsun. Desin ki, bu mənim problemimdən danışır, aktual problemimdən danışır. Zaten Azərbaycan oxucusu sevərək oxuyacaqsa, o kitabı dünya oxucuları da oxuyacaq. Bayaq siz deyirsiniz, məsələn, məşhur bir şair, yaxşı bir şair yazıcı hər yerdə oxunur. Bax, bu qüsurları tapmaq lazım, bu qüsurlarla mübarizə aparmaq lazım. Bugün din, təbii ki, bugünkü cəmiyyətdə dinin yeri, mövqeyini bilirik. Amma bir tərəfdən də dinin mövqeyi nədirsə, orada olan problemlərə baxışını biz ortaya qoymuruqsa, yenə bu dinin mövqeyindən də istifadə edə bilməməkdir. Yəni, bəzən deyirik ki, din zəifliyib, dinin cəmiyyətdəki rolu azalıb və s. Amma zaten biz onun o rolundan zaten istifadə edə bilmirik. Onun azalıb artması məsələsi deyil. Zaten heç onu işlətmirik ki. İşlətmirik, bəli. Din cəmiyyətdə əgər mənəvi boşluqla mübarizədə bu qədər potensialı varsa, demək onu düzgün tanıtmaq, mahiyyətinə uyğun aşılamaq verir. Yəni, mətn olduğu kimi Ramiz Röşənə yenə qayıdıram, deyir ki, hamı mənə sarı gəlir, mən durmuşam yerimdə. Bəli. Mətin yerindədir, o samitdir, bəli. Dilsizdir, danışmır. Bəli. Mətni dilə gətirən dilə alimdir, mətni ərsəyə gətirən alimdir, alimin dəyəri ona görə çoxdur. Və alim səhərdən axşama qədər ancaq bu işlə məşğul olmalıdır. Əlbəttə. O da pul düşünməməlidir, o da onun həyatı yəni, təmin olmalıdır. Durmadan istehsal etməlidir. İstehsal, bəli, istehsal. Bəli, bəli. Və elə istehsal eləməlidir ki, istehlak olunsun. Gözəl, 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 gözəl. Bugün bilirsiniz də... Ambarda yatıb qalmasın. Bugünkü insanlar istehlakı çox sevirlər. Tükətim deyirlər. Bəli. Tükətim toplumu, istehlak. İstehlakı zəmiyyət. Ehtiyac oldu, olmadı, istehlak edir. Bəli. Amma biz digər sahələrin istehsalları ön plana çıxır. Niyə ilahiyyət din sahəsinin istehsalı ön plana çıxmır? Bunu da üzərində düşünmək lazım. İstehlak üçün sən doğru bugünkü standartlara xitab edəcək nəsə ortaya qoymalısan ki, gözəl. Xitab müxatab tapasın. Gözəl işlər də çoxdur. Onu da demək lazımdır. Son illərdə Azərbaycanda həm İlahiyyat İnstitutunun fəaliyyətində, həm də institutdan kənar bizim dəyərli ilahiyyatçılarımızın fəaliyyətində çox işıqlı nöqtələri var. Təbii ki, insaf naminə onu da demək lazımdır. Təbii ki, təbii ki. İlahiyyatın populyarlaşdırılması, ilahiyyatın praktikləşdirilməsi, cəmiyyətə inteqrasiya edilməsi yönündə çox dəyərli şəxsiyyətlər olub, siz də bilirsiniz, hamımız bilirik, cəmiyyətimiz də onları çox şükür dəyərləndirib və yenə də deyirəm ki, İlahiyyat İnstitutunda da çox dəyərli bizim alimlərimiz var, sizin timsalınızda. Mən hamınızı təbrik edirəm bu müqəddəs fəaliyyətinizə görə və yorulmayasınız deyirəm və hamımız yenə də bunu etiraf edirik ki, bizim, yəni sizin ilahiyyatçı alimlərin fəaliyyəti olduqca vacibdir, vacib. Təbii ki, bunlar bir bütün yanaşma tələb edir. Yəni, ilahiyyatçılar mən düşünürəm ki, bu sahədə əl-ələ verərək o problemlərlə bağlı
birgə addım atmalılar. Mütləq. Zaten düz deyə, hər sizin dediyiniz kimi görülən işlər nəticə itibarilə haradasa gəlib birləşir. Amma mənə gəlir ki, bunu daha da artırmaq lazım. Mütləq. Bunu tanıtmaq lazım. Mütləq. Sözünüz var, Mehman müəllim, yoxsa bitirək? Təşəkkür edirəm. Çox sağ olun, gəldiniz, şərəf verdiniz bizə. İnşallah təkrar görüşərik. Dediyim kimi, mövzu çox genişdir. Bəli, çox genişdir. Amma mütləq inşallah yenidən görüşəcəyik. İnşallah. Təşəkkür edirəm gəldiyiniz üçün. Dəyərli dostlar, siz də var olun, bizə diqqət ayırdınız. Xahiş edirəm, mövzuları diqqətlə izləyin verişlərimizi. Biz aktual danışmaq istəyirik. Hamınıza təşəkkür edirəm. Allah amanında qalın. Sağ olun. Hacı Şay, imtina edilməyəcək təklif.